Xeyir olsun, az kanal izleyiciləri. Bugün İsmail rayonu Cülyan kəndində yeni bir evimiz gündəlik kirayaya çıxarılıb. Qeyd edim ki, çox gözəl panoraması var. Yeni tikilidir. Hər bir şəraiti var. Elə gözəl bir balkon cəlib. Səhər axşam oturub bu gözəl mənzərəni seyr etmək üçün su, işıq, qaz hər biri var. Belə gözəl bir panoraması daxil olduq evimizə. Bax, evə daxil olanda ilk öncə sanız yer gözəl səliqəli, təmirli. Geçirik. Qonaq otağıdır. Belə zalı. Kondisioneri var. Mətbəxi. 3 yataq otağı var. Bu birinci yataq otağı. Bu ikinci yataq otağı, hamısı çox gözəl, səliqəli, zövqlə bəzənilib. Bu üçüncü yataq otağı. Çox səliqəli. Zalı bir də göstərirəm sizə. Hər bir şəraiti var. Hər bir şəraiti var. Buradan qapıdan düşən kimi çaydı, göl, meşəli, istirahət mərkəzi, hər bir şey çox yaxınlıqdadır. Baxdığınız üçün təşəkkür edirəm. Əlaqə nömrəmizlə zəng edib nə lazımsa soruşa bilərsiniz. Təşəkkür edirəm.